Getdi mi? Getdi mi? Durun. No, deyip cevap versem olabilir. İşte mi? Natay. Oh, debit kredit. Yok, durun, özüm aytam aynı. Ben Rahim Bayva Sevinç. Hazırda Data Oku Merkezi'nde buhalteriya kursunda okuyatırman. Data Oku Merkezi'ni Instagram orkayla köpten küzetip geyemem. Kiyen özümde kızıkış payda bulup, oku merkezin özüne gelip, administratorlardan məlumatı alıp, kursa yazılgamı. Kursa yazılışından səbəb, kızıkışlarım tüfeyli buhalteriya kursuna yazılgaman. Özü her bir insan buhalteriyanı bilişi gerek deyip olayman. Oku merkezde okuş cereyanına geyenden kiyen, mende köp nərsələ özgərdi. Her bir nərsəni iki tərəfləmə oylanıp iş etişini başladım. Mən də köp nərsələ özgərdi, fikirləşim, dünya qaraşım özgərdi. Data Oku Mərkəzinin atmosferası özgəçə, bir də hər bir okuçuğa alaxıda yandaşılmadı. Nə fəqat okuçu, hər bir detalına özü alaxıda yandaşılılgan. Şu tərəfləmə ma Data Oku Mərkəzi dım yaqadı. Biz buhalteriya kursunun dəstəbki iki ayıda buhalteriya nəzəriyyələrini örgəndik. Hazırda Adiniz programmasında işləşini örgənəyəmiz. Kursunu tüketib, buhalteriya sahası boyunca öz fəaliyyətimi davam etdirmək üçün.